Salam, hər vaxtınız xeyir olsun. Gün ASTV-yə baxırsınız. Studiyada Aynur Zahiddir. Əvvəlcə iyunun 12-si Hicri Şəmsi təqvimi ilə Xordad ayının 22-sinə olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. İranın vitse-prezidenti istifa verdi. Körpələr evində dəhşət, 7 yaşlı uşağa işgəncə verilib. Kirmanşahda sepah sabiti öldürüldü. IŞİD hərbi kazarmaya hücum etdi. Hadrut əməliyyatı ilə bağlı yeni detallar açıqlandı. İndi isə daha ətraflı. Güney Azərbaycanın Qəzvin şəhərində musiqi səsləndirildiyi üçün beynəlxalq sərgi salonu və artez və protez istehsal mərkəzi möhürlənib. Bu barədə Qəzvin şəhərinin ümumi və inqilab prokurorluğu məlumat yayıb. Prokurorluğun yaydığı məlumatda bildirilib ki, adı çəkilən mərkəzlər İslami qaydaların riayət edilmədiyi və vulqar musiqi səsləndirildiyi üçün qapadılıb. Qeyd edək ki, son aylar İranda məcburi hicab qaydalarına riayət edilməyən və musiqi səsləndirilən 2000-ə yaxın iş yerinin fəaliyyəti qadağan edilib. İran Prezidenti İbrahim Rəisinin iqtisadi məsələlər üzrə müavini Möhsin Rızayı istifa verib. Rəisinin sərəncamı ilə Möhsin Rızayı İranın Ali İqtisadi Koordinasiya Şurasının katibi təyin edilib. Möhsin Rızayı İran Məsləhət Şurasının katibidir. 1981-1997-ci illərdə 16 il müddətinə sepah komandiri olub. Rızayı prezident seçkisində 3 dəfə namizədliyini irəli sürsə də yetərli səs toplaya bilməyib. Davam edirik. İyunun 10-u axşam saatlarında Tehranda yaşayan tanınmış ictimai fəal və insan haqları müdafiəçisi Yaşar Təbrizi təhlükəsizlik məmurları tərəfindən saxlanılaraq naməlum yerə aparılıb. Bu barədə insan haqları təşkilatları məlumat yayıb. Onun nədə ittiham olunduğu və həbs səbəbləri barədə ailəsinə heç bir açıqlama verilməyib. Qeyd edək ki, Yaşar Təbrizi bundan öncə də dinç mədəni fəaliyyətlərinə görə dəfələrlə həbs edilib və uzun müddət məhkumluq dövrü yaşayıb. O, xüsusilə sepah tərəfindən vurulan Ukrayna təyyarəsinin qurbanları ilə bağlı apardığı fəaliyyətlərə və bu barədə məlumatları ictimailəşdirdiyinə görə təzyiqlərə məruz qalıb. Qeyd edək ki, Yaşar Təbrizi bundan öncə yanvarın 8-də Ukrayna təyyarəsinin sepah tərəfindən vurularaq düşdüyü yerdə hadisə qurbanlarının xatirəsinə həsr etdiyi videonu sosial media da yaydığı üçün təhlükəsizlik xidmətinin əməkdaşları tərəfindən saxlanılıb. Yaşar Təbrizi dinç mədəni fəaliyyətlərinə görə dəfələrlə təhlükəsizlik qüvvələri tərəfindən çağırılıb, saxlanılıb və işgəncələrə məruz qalıb. Tehranda yaşayan Güney Azərbaycanlı milli fəal və ana dili hərəkatının tanınmış simalarından olan Əkbər Azad isə 2 illik sürgün cəzasını çəkmək üçün iyunun 11-də İlam əyalətinin Dərədivan şəhərinə gedib, bu barədə fəal özünün sosial media hesabında paylaşım edib. 2017-ci il 21 fevralda Baharistan şəhərinin İnqilab Məhkəməsi Əkbər Azad, Əlirzə Fərşi, Behnam Şeyxi və Həmid Manafiyə 10 ildən 15 ilə qədər həbs və 2 il sürgün cəzası verib. Lakin daha sonra fəalların hökmü Apellyasiya Məhkəməsində 2 il həbs və 2 il sürgün cəzası olaraq dəyişdirilib. Əlirzə Fərşi, Behnam Şeyxi, Həmid Manafi və Əkbər Azad Tehran Məhkəməsi Türk fəallara həbs və sürgün cəzası verib. 2021-ci ilin avqustunda məhkəmənin çağırışından sonra Azad Baharistan şəhərinin hökmlərinin icra şöbəsinə müraciət etdikdən sonra orada həbs edilərək 2 il həbs cəzası çəkmək üçün Böyük Tehran həbsxanasına köçürülüb. Lakin bir müddət sonra fiziki durumu, xəstəlikləri və yaşlılığına görə həbs şəraitində yaşaya bilmədiyi üçün təqribən 2 həftə sonra mülki zəmanət qarşılığında sərbəst buraxılıb. Məhkəmə İranda türk dil hüquqlarının müdafiəçisi olan bu fəalı ölkənin cənub-qərbində yerləşən İlam əyalətinin Dərəşəhər şəhərinə 2 illik sürgünə məhkum edib. Məhkəmə artıq Əlirzə Fərşi və Bəhnam Şeyxi də daxil olmaqla Azərbaycanlı dil hüquq müdafiəçilərinin sürgün qərarlarını icra edib. Bu fəallar 2014-cü ilin fevral ayında Tehran vilayətinin Baharistan şəhərində dinç şəkildə Dünya Ana Dili Gününü qeyd etdikləri zaman nəzarət altına alınmışdılar. İranın Mehir Mandigar Xeyriyyə Cəmiyyətinin nəzdində fəaliyyət göstərən körpələr evində dəhşətli hadisə baş verib. Belə ki, müəssisənin rəhbərliyi gecə yatarkən yerini islatmış 7-8 yaşında uşağa işgəncə verib.
Müəssisənin direktoru və bir dayı uşağın əli və ayağını ütü ilə yandırıblar. Körpə sonra tarakanla dolu köhnə bir binanın hamamında təcrid edilib. Ona bir həftə saxlanıldığı müddətdə ancaq quru çörək və su verilib. Bu hadisə ilə bağlı məlumatı həmin müəssisənin keçmiş dayılarından biri yayıb. O hadisədən sonra dözə bilmədim deyə dayı bildirib. Körpənin əl ayağının yandırılması başqa bir neçə qaynaq tərəfindən də təsdiqlənib və şəkillər onun doğruluğunu sübut edib. Bu hadisə mərkəzdə baş vermiş dəhşətlərdən biridir. Başqa məlumatlı qaynaqlar da bildirib ki, bu mərkəzdə saxlanılan 24 sahibsiz uşaq da vaxtaşırı işgəncələrə məruz qalır. Məlumat verilib ki, müəssisədə 12 daha az yaşlı körpə birinci mərtəbədə, 12-si isə üst mərtəbədə olmaqla 24 körpə saxlanılır. Müəssisənin həmin keçmiş dayəsi bildirib, işlədiyim bir neçə ayda demək olar ki, 24 körpənin hamısı qida verilməməsi və fiziki şiddətə məruz qaldıqlarını gözümlə görmüşəm. Bu şiddətlər təqib olunandan sonra çoxu təsdiqlənib. Qeyd olunub ki, bir neçə ildir özəl saxlama evləri və əlil körpələr mərkəzində onlara qarşı zorakılıq və əsassız cəzalandırmalar artıb. Şiraz şəhərinin bir mərkəzində əlil körpələrə fiziki xəsarət yetirilib. Həmçinin bildirib ki, ölkə üzrə bu barədə xəbərlər yüzlərdədir. Səhiyyə təşkilatı bildirib ki, bununla bağlı araşdırmalar davam etdirilir. Uşaq evlərinə nəzarətçilər göndərilib, elektron sistem yaradılıb. Qurum əhaliyə müraciət edərək bu cür hallara qarşı həssas yanaşmağı xahiş edib. İranda və Tehran şəhərinin mərkəzi qərb və şimal bölgələrində içməli su qıtlığı yaranıb. Kərəci İran parlamentində təmsil edən nümayəndə Mehdi Əsgəri bildirib ki, şəhərin bəzi məhəllələrində 10-20 saat su kəsintisi olub. Məlumata görə Tehran şəhərinin 5-ci rayonu Səttarxan, Şəhrara və Gülhək məhəllələrində bir neçə saat su kəsilib. Həmçinin Məşəd şəhərində, o cümlədən Hərəmin çevrəsi və şəhərin Haşiminihad rayonunda 12 saat su olmayıb. Bildirilib ki, suyun verilməsi su təşkilatının əvvəlcədən heç bir xəbərdarlıq etməməsi ilə dayandırılıb. Ölkənin bəzi bölgələrində içməli su qıtlığının yaranması İrandan içməli suyun ixrac olunduğuna dair iddiaları artırıb. Ötən il Rusiyaya 6-7 milyon dollar olmaqla təxminən 10 milyon dollar dəyərində su ixracat olunub. Bunu Mineral Su İxracatçıları Cəmiyyətinin katibi Peyman Furuhər deyib. Davam edirik. İranın Kirmanşah əyalətində silahlı qarşıdurma baş verib, bir hərbçi öldürülüb. Bu barədə Kirmanşah əyalətinin valisinin siyasi məsələlər üzrə müavini Əli Şəbani məlumat verib. Məlumata görə silahlı şəxslərlə atışmada öldürülən İslam İnqilabi Keçikçiləri Korpusuna bağlı yarım hərbi bəsiş təşkilatının zabiti Səccad Əmiridir. Onun sözlərinə görə Səccadi şəhərinin kənarında yerləşən kəndlərdən birində silahlı şəxslərlə qarşıdurma zamanı güllələnərək həlak olub. Şəbani silahlı şəxslərin saxlanılması ilə bağlı axtarış əməliyyatlarının başladıldığını bildirib. Körfəz ölkələri əməkdaşlıq şurası İranla bağlı bəyanat yayıb. İyunun 11-də qəbul olunmuş bəyanatda İrandan sülh məqsədli uran zənginləşdirilməsi səviyyəsinə riayət olunması tələb edilir. Şuranın 156-cı toplantısı Omanın Xarici İşlər Naziri Bədir bin Hamud Əl-Busəidinin sədrliyi ilə qurumun katiblik qərargahında keçirilib. Bəyanatda həmçinin Tehrandan Beynəlxalq Atom Enerjisi Agentliyi ilə əməkdaşlıq etməsi və öhdəliklərə əməl olunması tələb edilib. Həmçinin körfəzdə gəmiçiliyə və neft təsisatlarına hər hansı təhlükəyə qarşı mübarizənin vacibliyi vurğulanır. Tehrandan qonşuluq münasibətləri prinsiplərinə riayət olunması, qarşılıqlı hörmət normalarla, həmçinin beynəlxalq qanunlar və nizamnamələrlə razılaşma tələb edilir. Bəyanatda həmçinin İranın Avropa İttifaqı və Amerika ilə nüvə danışıqlarından da bəhs olunur. Danışıqlarda İranın nüvə məsələsindən savayı, bölgədə dəniz və gəmiçilik təhlükəsizliyi də danışılmalı və Ərəb ölkələrini düşündürən bütün təhlükəsizlik məsələləri irəli sürülməlidir. İraqın Kərkük vilayətinin Vadi Əl-Nəft bölgəsində silahlı qarşıdurma olub, belə ki, IŞİD hərbi kazarmaya hücum edib. Hücum nəticəsində 3 hərbçi ölüb, 4-ü isə yaralanıb. Bu barədə Əl-Arabiya telekanalı ölkənin hərbi dairələrindəki mənbələrə istinadən xəbər verib. IŞİD terror qruplaşması İraqın Kərkük əyalətinin təxminən 25 kilometr qərbində yerləşən Vadi Əl-Naft bölgəsindəki hərbi kazarmaya hücum edib. Bu barədə Əl-Ərəbiyyə telekanalı məlumat yayıb. Terrorçuların hücumu səhər saatlarında baş verib. Hücum avtomat silahdan istifadə edilməklə həyata keçirilib. Terrorçular ikisi zabit olmaqla 3 hərbiçini öldürüb, 4 əsgər isə yaralanıb. Telekanal qeyd edib ki, Vadi Əl-Naft Kərkük şəhərindən təxminən 25 kilometr qərbdə yerləşir və Kərkükün sahibi olan İraqın mərkəzi hökuməti ilə Kürdistan muxtariyyəti arasında mübahisələr ərazisidir. Günaz TV-yə baxırsınız. Qərbi Azərbaycana qayıdışla bağlı çatışmayan cəhətlərimizdən biri Qərbi Azərbaycan tarixini çatdıran dərs vəsaiti və monoqrafiyalarımızın olmamasıdır. Bu fikirləri sabiq təhsil naziri Misir Mərdanov deyib.
Qərbi Azərbaycan İcması Müşahidə Şurasının sədri Misir Mərdanov bu barədə Milli Məclisin Mədəniyyət Komitəsinin təşkilatçılığı ilə Qərbi Azərbaycan soyqırımına məruz qalan tarixi mədəni irsimiz mövzusunda keçirilən geniş tərkibli ictimai dinləmədə danışıb. Onun sözlərinə görə bu gün Qərbi Azərbaycana qayıdış ən ciddi məsələlərdən biridir. Bizim ən çatışmayan cəhətlərimizdən biri Qərbi Azərbaycan tarixini çatdıran dərs vəsaiti və monoqrafiyalarımızın olmamasıdır. Hesab edirəm ki, bu məsələyə alimlərimiz və Elm və Təhsil Nazirliyi diqqətlə yanaşmalıdırlar. Hökmən bu məsələ ilə əlaqədar çalışmalıyıq. Digər məsələ isə 1988-ci ilin sonuna dək Qərbi Azərbaycanda yaşayan insanların sayının getdikcə azalmasıdır. Mən media nümayəndələrinə müraciət edirəm ki, Qərbi Azərbaycanlarla bağlı filmlər çəksinlər və yaxud yazılar yazsınlar. Misir Mərdanov xatırladıb ki, bir zamanlar Şuşaya, Qarabağa qayıdışa inanmırdılar. İndi həmin düşüncələr Qərbi Azərbaycana qayıdışla bağlı var. Mən 2001-ci ildə həmin ərazilərə səfər etmişəm. Orada demək olar ki, məskunlaşan yox idi. Ona görə də Qərbi Azərbaycanla qayıdışla bağlı ümidli olmalıyıq və 44 günlük müharibədə Prezident İlham Əliyevin ətrafında sıx birləşməklə zəfərə nail olduq. Gəlin Qərbi Azərbaycana qayıdışa ögey yanaşmayaq və hər birimiz bu məsələdə əlimizdən gələni edək deyə Misir Mərdanov qeyd edib. İrəvanın, Azərbaycanın Hadrut qəsəbəsində erməni hərbçilərin əsir düşməsi ilə bağlı başlatdığı cinayət işi məhkəməyə təqdim edilib. Bu barədə Ermənistan Baş Prokurorluğu məlumat yayıb. İstintaqla müəyyən edilib ki, taborun qərargah rəisi mayor və komandir polkovnik leytinantın səhləkarlığı ucbatından Azərbaycan tərəfi erməni hərbçilərini mühasirəyə almağa imkan verən mövqelərin xəritəsinə çıxış əldə edib. Qeyd olunur ki, 2020-ci ilin dekabrın 11-də axşam saatlarında Azərbaycan Silahlı Qüvvələri postlardan birində əməliyyat keçirib. 40 dəqiqəlik döyüşdən sonra mayorun əmri ilə şəxsi heyət geri çəkilib, lakin mayor mühüm sənədlərin azərbaycanlıların əlinə keçməməsi üçün lazımi tədbirlər görməyib. Xəritələri və digər döyüş sənədlərini ələ keçirən Azərbaycan Silahlı Qüvvələri qalan postları da rahat şəkildə mühasirəyə ala bilib. Ordumuzun məhv etdiyi polkovnik Şakaryan 90-cı illərin hərbi canilərindən olub. Batalyon komandirinə gəlincə, o Azərbaycan ordusunun bu sektorda əlavə qüvvə topladığı bir vaxtda vəziyyətin sabitləşməsi ilə bağlı komandanlığa səhv raport göndərib. Polkovnik leytinant hərbiçilərimizin ərazidə toplanmasından, habelə erməni birləşmələrindən birinin mövqedən itkisiz uzaqlaşmaq imkanını bilə-bilə, heç bir səbəb göstərmədən hərtərəfli müdafiəyə keçməyə əmr edib. O, əskərlərə əlavə köməyin gələcəyini vəd edib. Nəticədə erməni bölmələri qeyri-bərabər döyüşdə itki verib. 9 nəfər həlak olub, daha 2 nəfər əsir götürülüb. Əldə edilən sübutlar əsasında hər iki zabitə qarşı ittiham irəli sürülüb. İbtidai istintaq yekunlaşıb. İş Sünik vilayətinin ümumi yurisdiksiya məhkəməsinə verilib deyə məlumatda deyilir. Xatırladaq ki, İrəvanın 44 günlük müharibədə ağır məğlubiyyətindən sonra tarixi üçtərəfli bəyanat imzalandı. Lakin bundan bir ay sonra Şirak bölgəsindən göndərilən təxribatçılar Hadrutun 2 kəndi yaxınlığında terror planları həyata keçirməyə çalışdılar. Azərbaycanın xüsusi təyinatlı qüvvələrinin keçirdiyi əməliyyatlarla xeyli sayda təxribatçı əsir götürüldü. Onların bəziləri artıq geri qaytarılıb. Dünya gündəminə nəzər salaq. Bazar ertəsi Almaniyada NATO-nun geniş miqyaslı hava müdafiəsi hava təlimləri başlayacaq. Bu barədə Interfax məlumat yayıb. Məlumata görə, iyunun 23-ünədək davam edəcək təlimlərdə 25 ölkədən 10 min hərbçi 250 təyyarə iştirak edəcək. Təlimlərə Amerikanın 5-ci nəsil F-35 qırıcılar da qatılacaq. Elə yeri gəlmişkən qeyd edək ki, NATO-nun baş katibi Jens Stoltenberg iyunun 12-si və 13-ündə Vaşinqtona səfər edəcək. Burada Birləşmiş Ştatlar Prezidenti Joseph Biden dövlət katibi Antony Blinken ilə görüş olacaq. Bu barədə Alyansın saytında bildirilir. O, Birləşmiş Ştatlar Prezidenti Joseph Biden, dövlət katibi Antony Blinken, Senatın NATO Monitoring Qrupunun üzvləri ilə görüşəcək deyə məlumatda qeyd edilir. Stoltenberg və Blinkenin birgə bəyanatı iyunun 13-ünə planlaşdırılır. Sonda əsas xəbər başlıqlarını bir daha nəzər salaq. İranın vitse-prezidenti istifa verdi. Körpələr evində dəhşət, 7 yaşlı uşağa işgəncə verilib. Kirmanşahda sepah zabiti öldürüldü. İŞİD hərbi kazarmaya hücum etdi. Hadrut əməliyyatı ilə bağlı yeni detallar açıqlandı. Belə, hörmətli tamaşaçılar, bu saata çatdıracağım əsas xəbərlər bunlar idi. Xəbərlərin növbəti buraxılışında görüşmək ümidi ilə salamat qalın.